Son vaxtlar avtomobillərin qəfil alışması halları artıb. Bu hal həmin nəqliyyat vasitəsindən başqa digər hərəkət iştirakçıları üçün də təhlükə yaradır. Maraqlıdır, avtomobillərin anidən yanmasının səbəbi nədir? Avtomobil ustası Qurban Teymurov nəqliyyat vasitələrinin yolda olarkən alışmasının bir neçə səbəbi olduğunu deyir. Onun sözlərinə görə, avtomobilin qəfildən yanmasının bir çox səbəbi var. Əgər siz artıq bir işıq qoşursunuzsa avtomobilə, bunlar hamısı birinci növbədən düzgün nagil seçmək olmalıdır. Ona qoruyucu qoyulmalıdır. Əksəriyyət avtomobillər gəlir şəhərə, sükanı sağdan sola keçirmədir və onun heç bir yerdə mən görməmişəm ki, onu qalayla və yaxud normal bir kabillə onu yer dəyişmək eləsinlər. Adətən onu əllə vururlar və o əllə vurulan yerdə bir müddətdən sonra qızma verir. Həddindən artıq avtomobil qızanda ya qlüşitel sistemində, yəni xaric etmə sistemində problem olanda təbii ki, xaric etmə sisteminin qlüşiteli onun qıpqırmızı olur. Balaca yağ kifayət eləyir və yaxud nəsə axıdırsa avtomobilin mühərrikdə və yaxud benzin axıdırsa kifayət eləyir ki, alışma baş versin və yansın. Bəs avtomobilimiz qəfildən alışıb yanarsa nə etməliyik? Ən böyük səhv odur ki, dərhal kapotu açırlar. Süz kapotu açarkən hava daxil olur. Hava daxil olanda yanma daha yaxşı gedir, sürətli gedir. Onu da baş verməyə açan kimi avtomobil dərhal kifayət edir 2 dəqiqə tam köylü olsun, yansın. Usta Teymur Qurbanov belə hadisələr baş verdiyidə faciənin qarşısının alınması üçün avtomobillərdə yanğın söndürənlərin olmasını tövsiyə edir. Baş Dövlət Yol Polisi İdarəsinin İctimai Qurumlarla Əlaqə Şöbəsinin baş inspektoru polis kapitanı Toğrul Nəsirli avtomobillərdə alov söndürənin olmamasına görə meydana gələn yanğının ağır fəsadlarla nəticələndiyini bildirir. Nəqliyyat vasitələrinin texniki baxışdan keçirilməsi zamanı od söndürənin olması tələb edilsə də, bəzi şəxslər bunu laqeyd yanaşaraq, yalnız avtomobillərini texniki baxışdan keçirməkdən ötürü od söndürəni hardansa əldə edir, daha sonra isə geri qaytarırlar. Buna görə də lazım olan məqamda nəqliyyat vasitəsində od söndürən olmur. Toğrul Nəsirli onu da bildirib ki, bütün bunlarla yanaşı sürücülər təhlükəsizliyi qorumaq üçün avtomobillərin texniki sazlığına mütəmadi nəzarət etməlidirlər. Orxan Aslan, Arif Əliyev, APA TV.